Salamlar olsun değerli müdavimlər, əziz müəllimlər, hər birinizi yenidən YouTube kanalımda görməyə şadam. Mən bugün sizə növbəti mətn sınağının, üçüncü mətn sınağının izahını verməyə çalışacağım. Mətnimizin adı məktub mətnidir. Gəlin baxaq mətnində vacib olan yeni əsas hissə nədir, giriş hissə nədir, daha doğrusu giriş, əsas və nəticə isə yekun hissə nədir. Bunları diqqətlə birgə şəkildə bütün abzasların mahiyyətini dərk edirik. Deməli, məktub belədir. Amerika Birləşmiş Ştatlarının 16-cı prezidenti. Siz videonu dayandıraraq mətni özünüzdə oxumağınızı məsləhət görürəm. Mətni gəlin indi birgə şəkildə oxuyaq. Amerika Birləşmiş Ştatlarının 16-cı prezidenti Avram Lincoln oğlunu ilk dəfə məktəbə göndərən zaman müəlliminə məktubla bu cür müraciət edib. Deməli, girişdə necə oldu? Deməli, Amerikanın 16-cı prezidenti olan Lincoln, Avram Lincoln, oğlunu ilk dəfə məktəbə göndərən zaman müəlliminə bir məktub göndərib. Görə məktubda nə deyir? İndi keçirik əsas hissəyə. Hörmətli müəllim, oğlum sizə əmanət etdiyimə görə bu məktubu sizə yazmağa vacib bildim. Ona öyrədin ki, hamı dürüst və ədalətli deyil. Ona öyrədin ki, qazanılan 1 dollar tapılan 5 dollardan daha dəyərlidir. Deməli, ona nələr öyrətmək dedi? Ona öyrədin ki, dedi ki, hamı dürüst və ədalətli deyil, yəni hər kəs dürüst deyil. Ona öyrədin ki, qazanılan 1 dollar 5 dollardan tapılan 5 dollardan daha dəyərlidir. İtirməyi həm də qazanmaqdan həzz almağı öyrədin onu. Yəni itirməyi də, həm də qazanmağı da, yəni həm itirməkdən, həm də qazanmaqdan həzz almağı öyrədin ona. Daha sonra onu qısqanclıqdan uzağa yönəldin. Yəni qısqanclıqdan uzaq olsun. Ona səssiz gülüşlərin sirrini öyrədin. Əgər bacara bilsəniz, ona kitabların möcüzəli bir nemət olduğunu da öyrədin. Deməli, ona möcüzəli bir nemət olan nəyi öyrədir? Deyir, kitabların möcüzəli bir nemət olduğunu. Yəni kitab möcüzəli bir nemətdir. Ona səssizlikdə göydəki quşların, günəşdəki arıların, çəmənlikdəki güllərin daxili sehrinə inməyi öyrədin. Öyrənsin ki, səhv etmək hilə etməkdən daha şərəflidir. Deməli, səhv etmək daha şərəflidir, nəinki hilə etmək. Və hilə gəlmək sözün daha doğrusu. Bu gəlmək sözü qara hərflə verilib. Deməli, mətində bu gəlmək sözü ilə bağlı, fərqləndirilən sözlə bağlı nəsə sual ola bilər. Amma onun səhv olduğunu desə də, öz fikrinə inanmağı, nəzakətli insanlara qarşı nəzakətli, kobudlara qarşı kobud olmağı öyrədin. Yəni, bir insan sənə qarşı nəzakətlidirsə, sən də ona qarşı nəzakətli ol, kobuddursa kobud ol. Hamı bir-birinə yapışıb gedəndə kütləyə qoşulmayıb, öz yolu ilə getmə gücü verin oğluma. Yəni, hamı kimi yəni, axına düşüb getmədə, yəni fərqliliyin olsun. Kütləyə qoşulmamağı tövsiyə edir. Növbəti abzasda baxaq, deyir, bütün insanlara qulaq asmağı, qulaq astıqlarının həqiqət əleyhindən keçirib, ancaq yaxşıları özünə götürmək öyrədin. Deməli, hamının dediyini dinləməlidir, amma yaxşıları özünə örnək götürməlidir. Bacarsanız, kədərləndiyi zaman belə necə gülə biləcəyini öyrədin ona. Yəni, kədərlənəndə necə gülmək lazım olduğunu da öyrədin. Ağlamağın nəsə nöqtələr verilib, deməli, biz bu nöqtələri tapmalıyıq, yazılan şeyi tapmalıyıq, nələr yazılmalısa. Ağlamağın gücünü və beynin ən yüksək qiymət təklif edənə satmağı, uyan insan kütləsinin qulaqlarını tıxamasını və əgər özünün haqlı olduğunu inanırsa, dimdik ayaqda qalıb mübarizə aparmağı öyrədin ona. Deməli, nəyi tövsiyə elədi? Növbəti tövsiyəsi oldu ki, bütün insanlara qulaq assın, qulaq asdıqdan sonra həqiqət əleyhinə keçirsin, həmən o deyilənləri, yəni doğru və yanlışı özü götür qoy eləsin. Və bacarsanız, deyir, kədərləndiyi zaman belə necə gülə biləcəyini ona başa salın. Ağlamağın nəsə nöqtələr verilib, biz tamamlamalıyıq. Gücünü də beynini ən yüksək qiymət təklif edənə satmağı, ancaq ürəyinə və ruhuna qiymət etiketi qoymamağı. Deməli, bildiklərini yüksək qiymətə deyir saat. Yəni, hər hansısa bir bilgin varsa onu ucuz qiymətə sərf etmə. Və plus da, amma ürəyin deyir, ürəyinə və ruhuna qiymət etiketi qoymamağı.
ulayan insan kütləsinə qulaqlarını tıxamasını və əgər özünün haqlı olduğu inanırsa, özünün hər hansısa bir işdə haqlı olduğuna inanırsa, dimdik ayaqda qalıb mübarizə aparmağa öyrədin ona. Ona qarşı mihriban olun, amma qucaqlamayın. Bax, görürsünüz, mihriban olun deyir, amma qucaqlamayın deyir. Çünki deyir, ancaq odun qığılcımı poladı saflaşdırar. Yəni, nə qədər sərt olsanız, o bir o qədər saflaşar, daha da yaxşı olar. Qoyun deyir, səbirsiz olacaq qədər cəsarətə sahib olsun. Qoyun cəsur olacaq qədər səbirli olsun. Bax, cümlənin mahiyyətinə fikir verirsinizmi? Qoyun deyir, səbirsiz olacaq qədər cəsarətə sahib olsun və qoyun cəsur olacaq qədər səbirli olsun. Ona həmişə özünə inanmağı öyrədin və bu yolla onun bəşəriyyətə inamı daim olacaq. Bütün bu sadaladıqlarım bəlkə də çox böyük tələbdir, lakin özünüz baxın nə qədərini bacaracağınıza. Yəni, bu Avram Lincoln, Amerikanın 16-cı prezidentinin Avram Lincoln, deməli, oğlunun müəlliminə göndərdiyi bir məktubdur, oğlunun cibindən çıxan bir məktubdur. Görək, indi mətndə nədən söhbət gedir? Deyir, mətnə görə hansı fikir yanlışdır? Yanlışı soruşur bizdən. Gəlin, baxaq. Valideyn müəllimə övladını hər tərəfli şəkildə yetişdirməsini yazır. Bu yanlış deyil də, doğrudur. Həqiqətən, görsünüz nə qədər tələblər rəsuldur. Bəbəndə də deyir, kütlə düşüncəsindən uzaq olaraq öz yolunda getmək bacarığına forum alışması istənilir. Bu da doğru fikirdir. Yəni, bu yanlış deyil. Yəni, deyir ki, yəni, kütləyə qoşulub axın istiqamətində getmədə öz yolun olsun. Qulaq astığı insanların bütün fikirlərini dinləyib, özünə faydalı olanların götürməsinin öyrətmək yolunu deyin. Bəli, bəyəklarım qeyd etdi ki, bax, fikir verirsinizmə burada bütün insanlara qulaq asmağa, qulaq astıqlarını həqiqət əleyhindən keçirib, ancaq yaxşıları özünə götürmək. Deməli, C variantı da doğrudur. D variantına baxaq, ürəyini ən yüksək qiymət təklif edənə satmasın. Biz dedik axı, ürəyini yox, qeyd etdik, ardadır, bax, qoyun fikir verirsinizmə. Ağlanmağın nöqtələr gücünü və beynini ən yüksək qiymət təklif edən gücünü və beynini, yəni savadını, bacarığını, bunu yüksək qiymətə satmağı təklif edir. Ürəyini və ruhuna qiymət etiketi qoymamağı tövsiyə edir. Elə yanlış olan D variantı olacaq. Y variantı da doğrudur fikir versəniz. Hər insana qarşı davranışların insanın öz davranışlarına görə formalaşması öyrənməsini istəyir. Bəli, dedi ki, kobuda qarşı kobud ol, mərhəmətliyə qarşı mərhəmətli ol. Gəlin indi, növbəti ikinci testə baxaq. Deyir ki, mətnində söylənilən fikirlərdən hansı? Mətnində söylənilən fikirlərə əsaslansaq, hansı fikir doğru olduğunu müəyyənləşdirərik, doğru olduğunu seçərik. İnsanı fərdi inkişafı zamanı yalnız bir tərəfli inkişafa meyilləndirmək gərəkdir. Bizə doğru olanı soruşur. Deməli, bu bir tərəfli inkişafa səsləmədə axı, əksinə, hər tərəfli inkişaf etməyə çağırdı. Deməli, bir olmaz. İkiyə baxaq, bir bəndinə. Hər zaman qazanmağa adət edənlər itirməyi də öyrənmədilər. Bəli, bayaqlarım qeyd etdi ki, itirməyin də zövq almağı öyrətmək lazımdır. Bu doğru fikirdir, bir variantı olar. Gəlin C variantına baxaq. C variantda deyir ki, insanlara qarşı olan mehribanlıq hər zaman onların çətinlikdən qurtarmaq deməkdir. Yox, belə bir fikir demədik. D variantına baxaq. Deməli, tələblərin çoxluğu insanların yerinə yetirmə gücündən asılı deyil. Yerinə yetirməlidirlər. Yerinə biz belə bir fikir demədik. Deməli, doğru fikir Y variantı da həmsinə uyğun gəlmir. İkidə doğru cavab B variantı olar. Gəlin, indi üçüncü testdə baxaq. Mətnə əsasən valideynin fikirlərini ifadə edən hansı fikir doğru deyil, deyir. Doğru deyil, deyir. Aha, görək, hansı fikir doğru deyil. Aha, əbəndinə baxaq. Qazanılan pulun tapılandan daha üstün mövqəyə malik olması. Bəli, bayaqlarım nə dedik burada? Dedik, qazanılan 1 manat, qazanılan 1 dollar, tapılan 5 dollardan daha üstündür. Belə bir fikri demişdi, həqiqətən mətnində var idi. Bizə deyir ki, doğru olan deyil də, doğru olan deyil. Aha, bir bəndinə baxaq, dürüstlük və ədalət hər kəs üçün səciyyəvi olduğu halda
hər kəsin belə olmamasıdır. Bizə deyir ki, mətnə əsasən valideynin fikirlərini ifadə edən hansı fikir doğru deyil. Deməli, B variant da var idi. C variantına baxaq. İstəyir, səbirli olacaq qədər cəsarət sahib olmaq, cəsur olacaq qədər səbirli olmağa bərabər olmaz. Xeyr. Fikir versəniz, bax, elə axırıncı hissələrdə idi, axırıncı abzası oxuyaq, deyir, ona qarşı mihriban olun, amma qucaqlamayın. Çünki ancaq odun qığılcımı poladı saflaşdırır. Qoyun səbirsiz olacaq qədər cəsarətə, amma C variantına baxın, səbirli olacaq qədər yazıb. Bizdə səbirsiz yazılmışdı mətnində. Səbirsiz olacaq qədər cəsarətə sahib olsun və qoyun cəsir olacaq qədər səbirli olsun. Ona görə yanlış olan üçdə C variantı olar, heç digər variantları oxumuram. Dördə baxaq, valideynin istəkləri arasında qarşılıqlı münasibəti nəzərə alaraq cədvəli düzgün tamamlayın. İstəkləri, görək valideynin istəyinə uyğun nə olar? Deməli, istəyi və qarşılığı. İstəyi qazanılan pulun üstün olması, tapılan puldan üstün olması qarşılıq olaraq qazanılan pulun tapılan, yəni qazanılan 1 dollar, tapılan 5 dollardan daha üstündür. Deməli, ikinciyə baxaq. İkincidə deyir ki, qarşılığı verir ki, hilə etməkdən şərəflidir. Səhv etmək, bayaqların mətnində oxuduq, dedi ki, səhv etmək, hilə etməkdən, bax, qara hərflə verdi, fikir verirsiniz mi? Qara hərfdən yuxarıda öyrənsin ki, səhv etmək, hilə gəlməkdən daha üstündür. Deməli, birə uyğun gəldi tapılan puldan, ikiyə uyğun gəldi səhv etməkdən, üçə uyğun gələnə baxaq. Üçdə yazılıb ki, İşte yazıb ki, kütləyə qoşulmamaq, yəni qarşılıq olaraq nə olar? Öz düşüncələrinin ardınca getməyə təklif edirdi də qarşılıq olaraq. Dörddə isə yazılıb ki, qarşılığı yazıb, indi onun istəyi öz əksini tapmaq biz yazmalıyıq. Yazıb ki, poladı ancaq odun qığılcımı saflaşdırar. Deməli, onu qucaqlamayın qeyd edirdi. Qucaqlamayın deyir ki, onu sevin amma onu qucaqlamayın. Sonuncu mətnin sonuncu abzasına baxın. Ona qarşı mehriban olun amma qucaqlamayın. Deməli uyğun gələn variantımız Y variantı uyğun olacaq. 5-ci testi oxuyaq. Cədvəli əsasən hansı fikirlərin yerini dəyişsək uyğunluq düzələr. Uyğunluq düzələr deyir. Aha. Valideyn müəllim. Aha, övladı üçün narahat olanlara ümumiləşmiş surətidir. Narahat olanların ümumiləşmiş surətidir. Sonra qarşılıqda yazıb, müəllimdə yazıb, dövrün tanınmış hakimiyyət nümayəndəsidir. Dövrün tanınmış hakimiyyət nümayəndəsi müəllim deyil idi. Həmən o Amerika Birləşmiş Ştatlarının 16-cı prezidenti Avram Lincoln idi. Yəni o valideyn idi. Deməli, kontekstdə adı çəkilmir. Adı çəkilməyən müəllimin adı çəkilmir də. Deməli, 2 ilə 4-ün yeri dəyişdirərik. Övladı üçün narahat olanların ümumiləşmiş obrazıdır. Bu valideynlə də ki, onun barəsində mətndə heç bir məlumat yoxdur. Müəllim barəsində məlumat yox idi da, müəllimin adı çəkilmirdi. Deməli, 2, 4, yer dəyişməsini versək daha məqsəd uyğun olar. 1, 5 yer dəyişməsini versək, daha doğrusu 2, 6, yox, üzr istəyirəm, 2, 6, 3, 4, 2, 6, 3, 4 yer dəyişməsini versək daha məqsəd uyğun olar, C variantı. Yəni, kontekstdə adı çəkilməyən müəllim idi. Tələbələrin çoxluğunun fərqində olduğunu ifadə edir. Bu valideyn 2 ilə 6 yerlər dəyişilməlidir. Valideynə yazılmalıydı. 3-4 isə ifadə olunan fikirlərin tətbiqçisidir. Tətbiq edən müəllim idi. Valideyn deyil. Sadəcə fikri verən valideyn idi. Onun icra edəcək isə müəllim olmalıydı. 3-4 olar. Ona görə doğru cavab 5-də C variantı olar. Deməli, dəyərli müdavimlər, bu tip videoları görmək istəyirsinizsə kanalıma abunə olun. Bu tip mətn testləri birgə çox eləyəcəyik.